Hər vaxtınız xeyir əziz tamaşaçılarımız, Sağlam Yaşa Verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. Hər zaman aktual mövzulara toxunmağa çalışırıq verilişimizdə. Elə bu dəfə də öz aktuallığını heç zaman itirməyən parazitar xəstəliklər mövzusuna toxunmuşuq əziz tamaşaçılarımız. Bu xəstəliklərin əlamətləri hansılardır? Diaqnozu necə qoyulur? Müalicəsi necə aparılır? Və düzgün müalicə aparılmadıqda hansı fəsadları ola bilər? Suallarımızı isə studiyamızın həkim qonağı cavablandıracaq. İstərdim ki, mən öncəliklə qonağımızı sizə təqdim edim. Bugünkü qonağımız tibb elmləri doktoru, həkim, terapevt və Nərgiz Klinikasının baş həkimi Məlahət Qəhrəmanovadır. Xoş gördük həkim sizi studiyamızda. Xoş gəlmişsiniz. Çox təşəkkür edirəm dəvətiniz üçün. Mən də tamaşaçılarımızı salamlayıram. Həqiqətən də bu mövzu çox aktual bir mövzudur. Biz dəfələrlə bunu çıxış edirik və insanları daha çox marifləndirmək üçün özümüzə borc bilirik. Təbii ki, bugünkü zamanədə, yəni həyat tərzimiz olaraq parazitar xəstəliklər həqiqətən də çox yayqındır. Parazitar xəstəliklər dedikdə biz əsas nələri? İnsan helmintlərini nəzərdə tuturuq. İnsan helmintləri, yəni qurt xəstəlikləri, insanların daha çox tanıdığı, bildikləri qurt xəstəlikləri çox yayqındır. Bunlar üç qrupa bölünür. Girdə qurtlar, lent şəkillilər, sorucu qurtlar və bunlar... Bildiyimiz kimi üç qrup olaraq insan orqanizmdə parazitlik edirlər ki, bu da orqanizmdə bir çox narahatçılıqlara, fəsadlara gətirib çıxardı. İnsanların yoluxması çox asandı və bunların ilkin əlamətlər olaraq yoluxması insan-insandan təmasına keçə bilər. Ən çox ictimai yerlərdən, çirkli əllərdən, təmiz yuyulmamış meyvələrdən, meyvə, göyərti, fast food yeməklərindən, bay yeməklərindən çox istifadə etdikdə insanlar demək olar asanlıqla yoluxa bilirlər. İlkin əlamətlər olaraq onu qeyd etmək olar ki, insanlarda, bəzən uşaqlarda, görürsünüz ki, ən çox biz uşaqları niyə vurğuluruq? Böyüklərə nisbətən uşaqlarda daha çox rast gəlinir. Bu da təbii ki, onların gigiyenik qaydalara ciddi nəzarət edə bilməməsindən irəli gəlir ki, bu da ilkin əlamət olur, ağızdan su gəlmə, ürək bulanma, baş gicəllənmə, diqqətsizlik, bəzən aşırı əsəbi gərgin olması, mədə-bağırsaq sistemində göbək ətrafı sancılarının olması, qəbizliyə meyilliliyin olması, bəzi uşaqlarda lembliozu olan uşaqlarda ishala meyilliliyin olması bu kimi əlamətlərlə özünü biruzə verir ki, ən çox da aşırı əsəb sinir sisteminin gərginliyi və allergik reaksiyalar. Çox zaman bu əlamətləri başqa xəstəliklərlə də qarışdırıb, yanlış müalicə edə bilirlər. Bəli, uzun müddət, məsələn, antihistaminlərdən içərək allergik həssaslığı müalicə edən insanlar var ki, bu da təbii ki, istənilən effekti vermir. Xəstə uzun müddət kimyavi dərmanlardan istifadə etmə məcburiyyətində qalır. Böyüklərdə də eyni əlamətlər özünü bir üzə verir, həkim, yoxsa fərqli əlamətlər var? Bəli, yanaşı gedişli bir çox xəstəliklərlə yanaşı gedişli ola bilər. Mədə-bağırsaq xəstəliyi olan insanda parazit varsa, təbii ki, mədə-bağırsağı nə qədər müalicə eləsə də istənilən nəticəni almayacaq. Dəri səpkisi, dəri qaşınması, dəri həssaslığı olan, allergik həssaslığı olan insanlar uzun müddət allergiyadan, kosmetoloji müalicədən, dermatoloji müalicədən müalicələr alırlar, amma istənilən nəticəni ala bilmirlər. Çünki paraziti nəzərə almadıqda, qurt xəstəliyini nəzərə almadıqda həmin xəstəlik uzun müddət kronika hala keçir və davam edir və ondan sonra onu müalicə etmək də çətinləşir. Amma ilk öncə onu qeyd etmək istərdim ki, bu əlamətlər təbii ki, yanaşı gedişli nəinki nevroloji xəstəliklərdə də, məsələn, klinikamıza nevroloji xəstəliklərlə yanaşı nevropatologlarımız parazitar xəstəliyə də çox yönəldirlər, çox gələr. Okulistlər, göz həkimləri çox göndəriş edirlər, ginekoloji xəstəliklərdə, zob xəstəliklərində də. Hətta belə həmin parazitlərin, deyərdim ki, çox mühüm rolu var. Yayılma sahəsi, yəni bu qədər genişdir əslində. Genişdir, bəli. Təbii ki, parazit olan orqanizmdə istənilən
xəstəliklə yanaşı gedişli olur və həmçinin də özünün törətdiyi bu fəsadlar var. Yəni, əgər bir insanda askarida varsa, lambliya varsa, məsələn, trixanella var, toksikar var, apistrixoz var, bir çox enterobiozlar çox yaygındır uşaqlar arasında. Məsələn, 25-ə qədər qurt növü Azərbaycanda daha çox yayılmış növdür. 250-dən çox qurdun növü var ki, onun 25-i Azərbaycanda hal-hazırda çox yaygındır. Endemik zonalar, endemik zonalarda, bölgələrdə, məsələn, Naxçıvan ərazisində olan ən çox askaritlər, angilistomalar, lambliozlar, trixanella, bu kimi qurt növləri daha yaygındır. Məsələn, amma biz uzun müddət bunları araşdırmışıq və Zaqatalada, Şəkidi, Qaxdı, bu bölgədə endemik zona olduğu üçün bunlarda angilistoma daha çoxdur. Lənkəran, Toz, Qazax bölgəsində bu bölgələrdə də məsələn, yaygın askaritlərin çox olmasıdır. Yəni, bölgələrdən də daha çox aktiv olan parazit növləri var. Amma ümumilikdə bütün parazit növlərinin yəni olması insan orqanizmində mümkündür. Bəzən analiz zamanı, diagnostika zamanı xəstələrdə bir neçə qurt növü aşkarlana bilir. Bir xəstədə 3-4 qurdun aşkarlanmasını belə müşahidə etmişik. Yəni, bəzən də analiz dedikdə, diagnostika dedikdə, xəstələr, məsələn, klinikalara müraciət etdikdə, yalnız 2 qurt növü daha çox yoxlanılır. Lambliya askarida. Bir də nəcis analizində adətən yoxlanılır enterobiozlar. Enterobiozlar xırda bağırsaq qurtlardır ki, uşaqlarda daha çox rast gəlinir ki, gecə uşaqlar qışqırır, ağlayır, yuxudan durur, bəzən yanlarını qaşıyırlar, bəzən həddindən çox onlarda allergik həssaslıq olur, dəridə səpki olur, üz nəhiyyəsində səpkilər olur. Valideyn bəzən uzun müddət kremlərdən istifadə edir, bəzən allergik dərmanlardan istifadə edir, amma nəticəni ala bilmir. Bir müddət sonra yenə həmin vəziyyət yaranır. Və buna görə də düzgün diagnostika önəmlidir. Nəinki parazitar xəstəlikdə, hər bir xəstəlikdə diagnozun düzgün olması, analizlərin düzgün verilməsi önəmlidir. Böyüklərdə də bu çox böyük fəsadlara gətirib çıxar ki, məsələn, askaridi olan yaşlı insanlar gecə tutma şəkilli qaşınmaları olur, dəridə səpki. Baxırsan, dəridə heç nə yoxdur, amma onlar qaşınır. Dəridə uzun müddət, məsələn, qaşınmalardan əziyyət çəkən insanlarda dırnaq sıyrıntıları olaraq hətta yaraların əmələ gəlməsi də müşahidə olunur. Əgər biz dəqiq statistikaya baxsaq, görərik ki, bugün parazitar xəstəliklər əhalinin Ümumdünya Səhiyyə Təşkilatı hətta bunu vurğuladı ki, bugün əhalinin, dünyada əhalinin 90%, 80%-ında qurtlara rast gəlmək olur. Bugün böyüklər arasında da klinikamıza müraciətlərdən biz onu müşahidə edirik ki, çox yaygındır. Bəzən əvvəllər insanlar utanırdı qurdum var deyə, həkimə müraciət eləməyə. Həm özü əziyyət çəkirdi, həm də xəstəliyi get-gedə kəskinləşdirirdi və malicəsi də sonradan daha çətin olurdu. Bəli. Amma bugün insanlar daha çox genik qaydalara da nəzarət edir, parazitar xəstəliklərin olmasına da nəzarət edirlər. Baxın, belə bir şey də müşahidə edirik ki, yeniyetmələr arasında dəridə olan cibzələr, aknelər, səpkilər, məsələn, parazitlərin bir növü də demodeksdir, gənələrdir. Bu da parazit növlərinə aiddir. Amma bəzən xəstələr uzun müddət dəriyə krem çəkir, kosmetoloji, dermatoloji müalicələr alır, amma nəticə olmur. Nədən? Çünki daxildə olan patologiya dəridə sağalmanı gecikdirir. Əgər paraziti qurdu olan xəstə varsa, qurd xəstəlikləri bugün allergik xəstələrdə, astmatiklərdə, mədə-bağırsaq xəstələrində, ginekoloji xəstələrdə, səbəbsiz sonsuzluqlarda, ginekoloji xəstəliklərdə belə bu parazitlərin böyük rolu var. Zob xəstəliklərində toksik təsir olduğu üçün qurd xəstəlikləri zəhərləyici, toksik təsir, yəni zəhərləyici təsiri var ki, o ağzında, ağız suyu ifrazında parazitlərdə olan o maddələr allergik həssaslığa, övrə, iri qaşınma səpkilərin əmələ gəlməsinə gətirib çıxarır. Həmçində dəridə olan aknelərin, səpkilərin sağalmasını gecikdirir və qoymur. Mədə bağırsaq xəstəsi olan, qastriti olan xəstələrdə, görürsən, uzun müddət qastritdən əziyyət çəkir, yaz və mələ gəlir,
Məsələn, görürsünüz, yara əmələ gəlir, mədədə qızartı olur, səpki olur. Bunları endoskopik müayinə zamanı görmək olur. Və bu xəstələr uzun müddət mədə bağırsaq müalicəsi aparır. Amma yanaşı gedişli, əgər askaridi varsa, mədə bağırsaq xəstəliyinin sağalmasında çox çətinlik çəkir xəstələr. Allergik xəstələrin həssaslığın azalmasında askaridi, lambulyası, enterobiozu, bütün istənilən qurt növünün olması təbii ki, çox böyük fəsada gətirib çıxarır. Məsələn, elə qurt növləri var ki, birbaşa ali sinir sisteminə təsir edir. Aha. Ali sinir sisteminə haşnana qurtları var ki, cırtdan qurtlar deyilik. Bu, angilistomada askaritlərdən fərqli olaraq, haşnanalarda daha çox uşaqlarda sudurqan olması, epileptik tutmaların olması, sinir sisteminin həddindən artıq gərgin olması, giberaktivliyin olması bu kimi əlamətlərlə də özünü bir üzə verir. Bəzən belə göz ardına salırlar qurt xəstəliklərin. Görün, necə böyük fəsadlar yarada bilir. Təbii ki. Xüsusən də uşaqlarda, yəni böyüklərdə də digər xəstəliklərlə yanaşı getdikdə fəsadlar daha da böyüyür. Həcmi artır, artıq fəsadlar. Bəli. Lambulyozlar bilirik ki, bu da, məsələn, parazitin bir növüdür. Əməblərə aiddir. Bu, yəni qurt kimi yox, parazitin bir növü olaraq. Yəni, bunlar əməblərdən olduğu ki, bir hüceyrəli olduğu üçün. Yəni, bunlar ən çox gözlə görünməyən qurt növləridir ki, bunlar selik formasında olur. 12 barmaqdan, yəni öd yollarına, öd axarına qalxaraq, öd kisəsində seliyin miqdarı artdıqda, öd yollarında, öd axarında müəyyən fəsadlar yaranır. Və öd yollarında o gərginlik, o durğunluq yarandıqda, təbii ki, allergik həssaslıq artır və xəstələrdə o qaşınmaya meyillilik daha çox olur. Qəbizliyə meyillilik daha çox olur. Çünki ödün funksiyası orqanizm üçün önəmlidir. Öd süzməzsə, öd qaraciyəri yüklənir və o süzmədikdə, çünki o qədər o lambulya qurtlar seliyin miqdarı öd kisəsində artır ki, ödün ifrazı çətinləşir və bu zaman həzmdə öd iştirak etmədiyi üçün xroniki qəbizliyə daha çox meyillilik yaranır. Bəzi uşaqlar var ki, 3 gündən, 5 gündən, elə uşaq var, hətta 10 gündə, Allah böyüklər arasında da qəbizlik çoxdur. Və bayra getmədikləri üçün o toksiki maddələr də həmi parazitin toksiki təsiri, həmi qəbizlik olan zaman orada yığılan, bağırsaqda yığılan nəcis kütləsi qana sorularaq həmin o qaşınmaların, səpqilərin, övrənin yaranmasına gətirib çıxarır. Qəbizlik özü də, məsələn, diafragmanı sıxan zaman yaşlı nəsildə görsən, taxikardiya, ürək döyüntüsünün artması, göbək ətrafı sancıların, ağrılarının olması, hətta o zaman o qədər qəbizliyə meyilli olur ki, xəstələrdə yaşlı nəsil arasında həddindən artıq köpün olmasından təzyiqin artması, xolesterinin miqdarının artması. Baxın, görün, nə qədər sistematik olaraq orqanizmə zərər verir. Zərər verir, düzdür. Və qurt dedikdə, yəni biz canlı bir orqanizmin orqanizmamızda hökmranlıq eləməsidir. Və o, həqiqətən də orqanizmə çox böyük fəsadlar verir, zərər verir. Bəzi valideynlər uzun müddət uşaqlara vitaminlər verir. Bugün çox insanlar vitamin D-yə üstünlük verir, kalsiyə üstünlük verir, uşaqlara aşırı vitaminlər verməyə çalışır. Əgər bir uşaqda parazit varsa, qurt xəstəliyi varsa, orada aparılan müalicələr tam yararsız və yəni, o içilən vitaminlər də boşunadır. Heç bir orqanizmə, çünki qurtlar mədə-bağırsaq sistemini pozur, metabolizmi pozur, immun sistemi zəiflədir və lazım olan o qidalar, istəyə yediyi qidalar, orqanizmə lazım olan vitaminlər sorulmur. İstədiyi içdiyi vitamin heç sorulmur ki, bu da sintetik preparat olaraq orqanizmdə çox qalıcı olmur. İnsanlar bugün daha çox kimyəvi dərman preparatlarına üstünlük verirlər. Bugün biz Naxçıvandayıq, Naxçıvanın gözəl təbiəti var və həqiqətən də Naxçıvanın dərman bitkilərini mən Azərbaycanın bütün bölgələri kimi bunu da araşdırıram və burada olan dərman bitkiləri çox dəyərli və çox effektivdir. Min bir dərdin dərmanıdır. Bəli, ona görə biz gələcək planlarımızda burada da bir böyük işlər, bəzi işləri görməyə çalışırıq. Mən bir neçə patentin sahibiyəm və təbii ki, mənim hazırladığım dərman bitkilərindən olan preparatlar bugün Azərbaycanda çox
deyərdim ki, aktualdır və istifadə olunur, effektini göstərir. Görə, bəli. Həm kimyəvi tərkibi olmadığı üçün qaraciyərə heç bir mənfi təsiri yoxdur. Qaraciyəri yükləmir, öd kisəsinin funksiyasına zərər vermir. Əsas məsələ deyərdim ki, Məlahət xanım, çünki içilən bütün dərmanlar qaraciyər vasitəsindən sorulur. Bəli, bu da nə yaradır? Laboratoriyamız. Bəli. Toksiklər, yəni zəhərlənmələr yaranır. Toksik hepatit məncə bu aralar çox insanda təsadüf edilən diaqnozlardan biridir. Bunun da yaranma səbəbi, söylədiyim kimi, o içilən dərmanlardır ki, zəhərli maddələr toplanır qaraciyərdə və qaraciyərdə səssiz orqandır. Bəli, özündəki bəli, o çatışmazlıqları, fəsadları çox gec bir üzə verir. Burada hətta 10 ildən belə söhbət gedə bilər. Bəli, orada da gec olur. Təbii ki, parazitar xəstəliklər qapı venası vasitəsilə hətta askaritlərin daha çox yayğın olaraq dediyiniz o xroniki gepatitləri yarada bilir ki, bu da mexaniki gepatitlərdir ki, insanda bəzən gözünün içərisində, göz sklerasında sarılıq müşahidə olunur. Rəngi avazımış olur, rəngində sarılıq, bəzən də tünt yaşıl, belə sarıya çalan, qaralmış, boğulmuş rəngdə olur. Torpaq rəngi kimi, bəli, bu xəstələrdə təbii ki, mütləq paraziti yoxlamaq lazımdır. Parazitar xəstəliklər nəinki qaraciyər, mədə, bağırsaq, sinir sistemi, dediyim kimi, ginekoloji xəstəlikdən belə bir çox xəstəliklərə səbəb ola bilir. Və bugün dünyada hətta xərçəngə belə gətirib çıxar. Baxın, askaridlər uzun müddət orqanizmdə qaldıqda yanlış olaraq öskürək uzun müddət davam eləyə bilir. Öskürək olan zaman xəstələr yanlış olaraq ağciyər rentgeni zamanı orada kropos pneumoniya kimi görünür. Və bu görüntü bəzən həkimləri aldada bilir, aldadıcı görüntü olur və orada parazit nəzərə alınmadan uzun müddət xəstə öskürəkdən əziyyət çəkir. Əziyyət çəkdiyi üçün də həkimə müraciət edərək o ancaq öskürək üçün, bronx üçün, məsələn, ağciyər üçün müalicələr almaq məcburiyyətindədir. Allergik həssaslıq yüksəldiyi üçün allergoloqa müraciət edir. Allergoloq da təbii ki, allergoloji antihistamin dərman preparatları. Ehtiyac olmadan artıq bir neçə müalicəni qəbul etmiş olur. Bəli, amma çox təcrübəmizdə, biz bunu dəfələrlə olur. Birinci, bizim xəstəmizdə allergoloji şöbədə çox geniş yəni fəaliyyət göstərir və biz mütləq allergi xəstələrdə paraziti yoxluyuruq. Qaşınması, səpkisi, dəri xəstəliyi olan insanlarda mütləq paraziti yoxlamaq lazımdır. Mədə bağırsaq sinir sistemi xəstəliklərində yenə paraziti yoxlamaq lazımdır. Hətta səbəbsiz dediyim kimi sonsuzluqda ginekoloji xəstələrdə də bizim ginekoloqlarımızın əksəriyyəti Nərgiz klinikasına onu göndərirlər və bu baxımdan da biz ona uzun müddət onları nəzarətdə saxlayır və paraziti müalicə elədikdən sonra allergik həssaslıq çox asanlıqla gedir. Öskürək 20 gün ərzində, 15 gün ərzində öskürək tamamilə itir. Çünki əsas mənbəy parazit olduğu üçün, qurd olduğu üçün uzun müddət xəstə, yəni ondan gəzir, o toksik maddələr bədəndən təmizlənən kimi, paraliz xarici olan kimi, tam effektiv nəticə olur. Həkim, bəs düzgün diaqnoz necə qoyulmalıdır? Digər xəstəliklərlə yanaşı getdiyi üçün bəzən diaqnoz yanlış qoyulur. Bunda fəsadlarını siz az əvvəl qeyd etdiniz. Düzgün diaqnoz necə qoyulur parazitar xəstəliklərdə? Burada düzgün diaqnoz ilk öncə nəcis analizi verilməlidir. Qanda parazitlərin antiteli yoxlanmalıdır. Saskop yaxma müayinəsi aparılmalıdır və valideyn onu izləməlidir. Gecə yatarkən uşaqlarda çox valideynlər izləyir və görür. Gecə yatarkən görürlər ki, o qurtların çıxmasını hətta gözlərinlə görürlər. Bəzən nəcisdə görə bilirlər. Bəzən uşaqda olan bu əlamətlər ağızdan su gəlmədi, məsələn, qaşınmadı, diş qıcamadı. Uşağın həddindən artıq yaddaşı zəif olması, boy inkişafının olmaması, iştahsız olması, rəngin avazıması. Bu əlamətlər özü təbii ki, diaqnozda önəmlidir. Anamnez zamanı həkim buna diqqət yetirməlidir və bunu araşdıran zaman onu çox dəqiq diaqnozunu qoyub, yəni müalicəsini rahatlıqla aparmaq olur. Baxın, əgər yaşlı nəsil arasında qaşınmalar daha çox rast gəlinirsə, burada təbii ki, mütləq parazitar xəstəlikləri nəzərə alırıq. Bəzən xəstələr gəlir ki, uzun müddətdir,
İstər uşaqlarda, istər böyüklərdə, istənilən yaş devrində buna rast gəlmək olur. Yeni yetmələr arasında həddi buluq devri olan zaman, yəni bu həmin zamanda uşaqlarda üst səpqilər, akneləri kürək nahiyyəsində, sinədə, qollarda çox uzun müddətli səpqilər olur. Və çox antibiotik qəbul edirlər, xəstələr aşırı kosmetoloji, dermatoloji müalicələr alırlar, amma nəticə ala bilmirlər. Amma burada həmən zaman biz yəni vaxtında aşkarlasaq ki, parazit var, onda o dərinin müalicəsində də, kosmetoloji müalicələrdə də biz daha çox effektiv nəticə ala bilirik. Ümumiyyətlə, qaraciyərin yüklənməsində parazitlərin toksik təsiri çoxdur. Və təbii vasitələrlə bizim apardığımız müalicələr içərisində öd və qaraciyərin təmizlənməsi, lyamblyanın orqanizmlə təbii vasitələrlə xaric olması qaraciyəri müdafiə etmiş oluruq. Əgər bilirik ki, qurd dərmanlarının hər birinin anotasiyasında yazılır ki, qurd dərmanı içən zaman diqqətli olun, qaraciyəri xəstə olan insanlarda təhlükəlidir. Onu o anotasiyada yazır və o zaman həmin toksik maddələr qaraciyəri təkrar yükləyir və ALT, AST-nin və kimyəvi analizlərdə qaraciyər testlərinin yüksəlməsi müşahidə olunur. Amma unutmaq olmaz ki, qaraciyərin qorunması üçün nə qədər qoruyucu vasitə içsək də, o toksik təsir qaraciyərdə öz fəsadını göstərir. Çünki bir çox xəstəliklərdə içilən dərmanlar var ki, uzun müddət, məsələn, onlar o müalicələrdən içmək məcburiyyətindədir. İstər kardioloji xəstələrdə, onkoloji xəstələrdə, məsələn, mədə-bağırsaq sistemi xəstəliklərində, istər ginekoloji, androloji xəstəliklərində, xəstə əgər dərman içmək məcburiyyətindədirsə, bunun təmizlənməsi də önəmlidir. Əgər paraziti olan insanlara biz daha çox vurğuluyuruq, bəzən gedirlər, kolonoterapiya deyirlər, bağırsağın yuğulması. Fikirləşirlər ki, gedirəm bağırsağı yudum, mən kolonla, bağırsağı şlakla yuğular. Bəzi həkimlər də onu aşırı çox yazırlar. Bu düzgün üsul deyil. Qurdun müalicəsi olmadan aparılan yuğulmanın heç bir effekti yoxdur. Buna da qısa da olsa toxunmaq istərdim. Plazmaforez və azon terapiyası. Bu zamanda xəstədə aşırı allergik həssaslıq olarsa, dəri problemi olarsa, həkimlər bəzən bu çox doğru fikirdir və göstərişdir. Amma əgər parazit varsa, içərdə, daxildə maniyəni törədən, həmin o toksiki, zəhərli maddələr təkrar qana sorulacaqsa, öd kisəsinin funksiyasına da bu aiddir. Əgər öd yüklənmişdirsə, qaraciyərdə, məsələn, öddə yüklənmə varsa, ödün funksiyası pozulub, öddə durğunluq var, öddə daş var, öddə bəzən görürsünüz ki, qatlaşmış, çöküntülü öd olur. Ultrasəs müayinəsi zamanı deyir ki, öd kisən doludur, həddindən artıq palçıq var idi. Qatlaşma var, yəni, qatlaşma var, çöküntü var, divar qalınlaşması. Bu xəstələrdə də, əgər gedib siz qanı yuduzdurursunuz ki, allergik həssaslığınız azalsın, çox yanlış fikirdir. Ona görə ki, azon və plazmanı etməmişdən qabaq, birinci növbədə ödün funksiyası nəzərə alınmalıdır və allergi həssaslığı olan insanlarda parazitlər qurdun, məsələn, müayinəsi nəzərə alınmalıdır. Niyə? Ona görə ki, siz qanı yudurdursunuz, gedirsiniz plazmaforez elədiniz, qanın müəyyən hissəsi götürülür, yuğulur, təzən köçürülür. Ya azon eləyirik, köçürülür. Əgər o qan yuğulub təzədən köçürülürsə, parazit varsa, müalicə olunmursa, yenə o toksik maddələr qana sorulacaq, yenə də həmin vəziyyət yaranacaq. Ona görə müvəqqəti remissiya, müvəqqəti sağalma hissi olunur və xəstələr bir müddət sakit ola bilirlər. Amma bir müddətdən sonra deyir doktor, yenə həmin vəziyyətdir, həmin qəbizliyi aradan qalxmadan. Sizin heç bir toksik təsiriniz, o qaşınmalar, övrələr, dəri səpqiləri, sinir sistemində olan qərinlər, bunlar keçməyəcək. Uşaqlarda ən çox, məsələn, valideynlər çox rast gəlirik ki, deyir ki, getdim bir 5 dəfə, 10 dəfə bağırsağını yudum. Amma yenə nəticə yoxdur. Nəticə. Çünki düzgün qurdun müalicəsini almadan aparılan müalicənin effekti olmur. Bəs o düzgün müalicə necə aparılmalıdır həkim? Gəlin bir müalicə etapına da toxunaq. Təbii ki, düzgün müalicə dedikdə, bugün dünyada çox müalicə üsulları var. Düzdür. Təbii vasitələrlə də var, məsələn,
bir çox dərman preparatları var, şərbətlər var, kapsullar var, dərman bitkilərindən hazırlanmış çaylar var. Təbii ki, mən bir ixtiraçı kimi, həkim ixtiraçı kimi onu demək istəyərdim ki, bizim öz xüsusi Nərgiz klinikasında dərman preparatlarımız var ki, bunlar sırf təbiidir. Yəni, Naxçıvanın dərman bitkiləri olmasa da Azərbaycanın bölgələrindən olan dərman bitkilərdir. Bəzi xəstələr mənə sual verirlər ki, bu bitkiləri xaricdən gətiririk. Mən heç bir xaricin bitkisindən istifadə etmirəm. O zaman gələcəkdə elə Naxçıvan bitkiləri də dərmanların içində yer alacaqdır. Mən burada da patent düşünürəm. Bax, onu qeyd edim ki, Azərbaycanın dərman florası o qədər zəngindir. O qədər Qarabağımızın, Naxçıvanımızın Zəngəzurub sətmən araşdırmasını aparım. O bölgələr hamısı Allahın köməklə bizimdir. Bunlar da olan o nadir dərman bitkilərindən hazırlanmış preparatlar, o ixtirada mən onları istifadə edirəm və bu dərman bitkilərinin tərkibinə görə, farmakoloji təsirinə görə və kimyavi tərkibinə görə çox effektlidir. Və ən önəmlisi, biz Azərbaycanda yaşayırıqsa, Azərbaycanın dərman bitkilərinə bizim orqanizmamız kodlaşıb, bizim öz təbiətimizə kodlaşıb orqanizmam, bizim buradan aldığımız, xaricdən gələn heç bir dərman bitkisi bizim ki qədər dəyərli deyil. Və bizə daha önəmli və effektli olan Azərbaycanın dərman bitkilərindən hazırlanmış kapsulamız da var, şərbətimiz də var. O zaman bizim alışdığımız mühitdə yetişən bitkilər bizə daha yaxşı təsir göstərir. Bu çox vacib bir məqamdır. Bəli, bunu ümumiyyətlə insan orqanizmi yaşadığı mühitə, yaşadığı təbiətə daha çox kodlaşır və bizim bu genetik kodumuz da var. Ki, bu dərman bitkiləri daha effektlidir bizim üçün. Çünki insan bir başqa ölkəyə gedən zaman, havasını, suyunu dəyişəndə, görsən, bir gün, iki gün özünü yaxşı hiss eləmir. Bəzi insanlar xəstələnir, başqa ölkənin suyunu, havasını, oranın qidasını qəbul edə bilmirik. Niyə? Çünki bizim orqanizmamız öz təbiətimizə daha çox yaxındır və kodlaşıb. O yüzdən də bizim təbiətimizin, deyərdim ki, gözəl, rəngə-rəng olan dərman bitkilərindən hazırlanmış öz çaylarımız var, öz parazitalgin şərbətimiz var. Yəni, bilirsiniz ki, bundan başqa bizim indi son vaxtlarda da həmin parazitalginin kapsulası. Bu dediyim preparatlar mənim ixtiram əsasında hazırlanıb və bunlar, deyərdim ki, bugün bizim Səhiyyə Nazirliyi Analitik Mərkəz tərəfindən təsdiqlənib və istehsal olunur. O da yalnız Nərgiz klinikasına məxsusdur və başqa yerdə, heç bir yerə mən onun satışını, onun keyfiyyətini qorumaq üçün başqa yerə satışa verilmir. Həkim, bu preparatlardan istifadə edərkən eyni zamanda digər qaydalara da əməl etməliyik, gigiyenik qaydalara. Mütləq. Yəni, necə aparılmalıdır paralel şəkildə? Baxın, gigiyenik qaydalar önəmlidir parazitar xəstəliklərdə, dəri xəstəliklərində. İstənilən xəstəliklə insan orqanizmi üçün gigiyenik qaydalar çox önəmlidir. Parazitar xəstəliklərin əsas yaranması isə gigiyenik qaydalara düzgün əməl olunmadıqda yaranır. Parazitlərin, bilirik ki, ən çox sevdiyi mədə-bağırsaq sistemidir ki, bu da çox rahatlıqla uşaqlar dırnaq yemək, əllə, məsələn, vurduqları yerdə ağızlarında oynatmaq, bəzi uşaqlarda ruçkada karandaşı yemək, başını çeynəmək, bəzi insanlar əllərini yumadan istifadə edirik. Məsələn, kafelərdə müəyyən fast-food yeməklərindən toyda olsun belə istifadə etdiyimiz zaman göyərtinin, meyvə tərəvəzin nə dərəcədə yuğulmasını bilmirik. Bu baxımdan da insanlar gigiyenik qaydalara önəm verməlidir və profilaktik müalicələrə üstünlük verməlidir. Elə bir insan deməsin ki, məndə heç nə yoxdur. Hətta helikobakteri bugün çox yaygındır. Neçə müddətdən biz parazitar xəstəlikləri yoxlatmayalıq əslində? İnsanlarda əgər şübhə varsa, 3 aydan bir, 6 aydan bir yoxlanıla bilər və profilaktik olaraq da çaylardan, siroplardan, məsələn, müəyyən dərman preparatlarından istifadə edə bilərlər. Amma əsas önəmlisi odur ki, gigiyenik qaydalara və düzgün qida rejiminə riayət olunsun. Bir də... Düzgün qida rejimi dediniz. Yəni, nələrə? Baxın, bugün biz, məsələn, özümüz işləyirik elə. İstərsiniz, cəmiyyət içində oluruq.
soğanı az istifadə edirik, sarımsağı az istifadə edirik, öd qovucu, qurt qovucu dərman bitkilərimiz var. Onlardan ev şəraitində düzgün istifadə eləmək olar. Nanədir, kəkotudur, məsələn, bunların da qurt qovucu xüsusiyyəti var. Qərənfil deyirik, darçındır, bəli, məsələn, mixəkdir. Bəli, mixəkdir. Məsələn, bunlardan rasionumuzda geniş yaxşı istifadə edə bilərik. Yəni, bunlar özü də profilaktik müalicədir. Profilaktik üstünlük təşkil edir ki, məsələn, yoluxmanın, əgər bir insanda yoxsa tez-tez o qidaları qəbul edərsə, yoluxmanın qarşısını almış olur. Yəni, bugün bu şeylərə çox insanlar diqqət yetirməlidir. Bəs müalicə prosesində qidalanma necə olmalıdır? Dərmanlar qəbul edirlər ki? Baxın, bizim xüsusi kompleks müalicəmiz var. O müalicə zamanı ilk 3 gündə, o ilk 3 gündə onlar pəhriz eləməlidir. Pəhriz olunan zaman müalicə almaq tam sağalmaq demək deyil. Əgər gigiyenik qaydalara riayət olunmursa, düzgün qida rejiminə dediyimiz kimi istifadə, düzgün riayət olunmursa, həmin zamanda pəhrizə düzgün riayət olunmursa, o həkimin günahı deyil. Xəstə bunlara əməl eləməlidir və sağalmaq üçün bunları eləməlidir. Həkim müalicəni yazır, evdə valideyn bunlara nəzarət eləmirsə, təkrar yoluxma da ola bilər. Bir də qurt xəstəliyinin müalicəsində ən önəmli məqamdan biri də ailə üzvlərinin normal müalicə alması. Ailədə hər kəs müalicə almalıdır. Bəli, incə məqamdır və həssas məqamdır. Bir uşağı müalicə eləyirlər. Biz bəzən yardım olaraq bir uşaq müalicə olunanda bir uşağa da biz güzəşli həmin müalicəni tətbiq edirik və ödənişsiz o müalicəni o uşaqlara veririk. Ana, ata da müalicə almalıdır mı? Əgər ata, ana, bir evdə yaşayan nənə, baba, ata, ana, başqa uşaqlar da varsa, alması məsləhətdir və mütləq şərtdir. Əgər, məsələn, uşaq müalicə olunur, valideyində varsa, elə zaman olub ki, analizdə biz görmüşük ki, uşaqda çıxmayan qurt hətta valideyində çıxır. Valideyn demək yolxucu mənbəkdir. Ona görə də valideyində olur ki, məsələn, analiz qan analizində titrin daha yüksək olması uşaqdan çox bəzən valideyində olur. Yəni, valideyn də yoluxma mənbəyi ola bilir. Ona görə müalicə alan zaman bütün bunların hamısını daha dəqiq müayinə və müalicə aparılmalıdır ki, o parazit uşaqda, yəni böyüklərdə tamamilə təmizlənsin. Bəzən xəstələr sual verir ki, təkrar yoluxma, təkrar əmələ gələr. Təbii ki, hər bir sağlam insan heç kimə heç nədən sığortalamayır. Bəli, adi sadə gigiyenik qaydalara əməl etmədikdə, artıq biz onu orqanizmamıza daxil etmiş oluruq. Bəli, təbii ki. O da istənilən yerdə mayalanıb, məskunlaşır və ürəkdə belə, göz dibində belə, beyində belə, qaraciyərdə, öddə, mədəbağa istənilən yerdə məskunlaşa bilir. Və uşaqlarda boyun inkişafında, vitamin balansının zəif olmasında, yəni yaddaşın zəif olmasında çox mühüm rolu var və təsiri var. Yəni, valideynlər bəzən artıq vitaminlərə üstünlük verirlər, amma o paraziti yoxlamırlar. Və əgər o yoxlanmayan zamanda, təbii ki, bu təkrar uşaqda heç bir nəticə almır. Valideyn deyir, yiyir, bəzən elə uşaq var, kökdür, gəlir uşaq. Biz aşkarlamışıq ki, bəzən o uşaqda kökü olmağı, o demək deyil, bunda qurt yoxdur. Bəzi uşaqlarda askarit... Adətən arıq olan uşaqlarda, çəksaz olan uşaqlarda qurtdan şübhə eləyirlər valideynlər. Amma elə uşaq olub ki, elə uşaq allergiyada müraciət olub, kök olub, o deyir ki, bunun qurdu yoxdur, bu yaxşı yiyir, kökdür, hər şey normaldır. Amma mayinə zamanı, diagnoza, 4 qurt, 3 qurdun aşkarlarına, bəzən askarit qurtları bəzi uşaqlarda aşırı yeməyə meyillilik yaradır. Elə qurt növləri var ki, onlar daha çox yemək istəyir. Daha çox yeməyə. Məsələn, bizim müalicələrdə adətən biz valideynlərə deyirik ki, gördüyünüz qurdun növünü çəkin, bizə göndərin. Biz dərmanları verən zaman, evdə valideynlər müalicə aparan zaman, ilk 3 gündə böyük bayraq gedən zaman o qurtları gözləri ilə görürlər və o şəkilləri çəkib bizə göndərirlər. Yəni, biz özümüz hərdən dəhşətə gəlirik ki, bir uşaqdan 3-4 növ qurt növü tökülür və onu valideyn çəkir, bizə göndərir. Və bu zaman o uşaqda allergik həssaslıq da olacaq, öskürək də olacaq, əsəbi aşırı gəzginliyi olacaq. Hətta elə uşaqlarda sudurqa bayaq qeyd etdiyim kimi qurdun, məsələn, düzgün müalicəsi aparılmadıqda
qalan qurt növləri də ola bilir. Və uşaqlarda o aşırı həddindən artıq həssaslığın olması, məsələn, valideyn deyir ki, uşaq çox əsəbidir, gərgindir, o nevropatoloqa müraciət edir. Amma fikirləşmir ki, uşaqda birbaşa parazitlər ali sinir sistemini pozur. Bayaq qeyd etdiyim ki, sudur qadı, ani huşun getməsidir, epileptik tutmalara belə gətirib çıxara bilir. Bu yüzdən də parazitar xəstəliklərin müayinə və müalicəsində valideynlər çox diqqətli olmalıdır. Və çox dəqiq, düzgün müayinə və müalicə aparmalıdır ki, uşaqlar bizim gələcəyimizdir. Daha çox gözəl, deyərdim ki, inkişafı üçün, zehni inkişafı üçün, fiziki inkişafı üçün çox önəmlidir ki, daimi həm profilaktik müalicə aparılsın, həm də ki, deyərdim ki, parazitin müalicəsinə diqqət ayrılsın. Çox sağ olun, Məlahət xanım. Minnətdarım sizə. Artıq verilişimizin sonuna yaxınlaşdıq. O qədər gözəl izah verdiniz ki, mənə qalanlıq qalan heç bir məsələ olmadı ki, mən də sizə daha çox sual ünvanlayayım. Minnətdarım sizə ətraflı məlumat verdiyiniz üçün, ətraflı izah etdiyiniz üçün. Sonda artıq sağollaşırıq. Sonda söyləmək istədikləriniz varsa, buyurun, eşidək sizi. Mən hər kəsə can sağlığı arzulayıram və Naxçıvan Azərbaycanın ən əziz bölgələrindən biridir. Çalışacağam ki, vaxtaşırı gələ bilək və insanlarımızla burada daha çox təmasda olaq və görüşək. Bəli, bizim üçün də çox xoş olar. Minnətdarıq sizə və əziz tamaşaçılarımız daha bir sağlam yaşa verilişinin sonuna gəlib çatdıq. Bu dəfəki verilişimizdə isə biz parazitar xəstəliklərdən danışdıq. Müsahibimiz isə tibb elmləri doktoru, həkim, terapevt Məlahət Qəhrəmanova idi. Növbəti verilişimizdə görüşmə ümidi ilə sizlə sağollaşırıq. Özünüzə yaxşı baxın, hələlik.